Tıp üzre felsefe doktoru uzman Vasif İsmailov kanalımıza müsahibe vererek koronavirus vaksinasiyasının faydaları ve eks gösterişleri, peyvend olunmuş şəxslərdə yeniden koronavirus riski olup olmayacağı ve delta ştamba hakkında suallarımızı cevaplandırıb. Daha etraflı video reportajda. Bu yeni virus değil, bu el evvelki virusdur. Delta ştamıdır. Ştam demek necədir? Yani siz düşünün ki, bir var Vasif İsmail papaqlandı, bir de var papaqsız. Vasif İsmail paltarını dəyişdi. Vasif İsmail yeddə mələt oldu, burnunu biraz uzatdı, nazikləşdirdi. Ama yine de Vasif İsmail olmağa devam edir. İndi burada da bu delta ştamı da eyni koronavirusdur. Sadece üstünde bazı değişiklikler edib. Bu değişiklikler her zaman kosmetik olmur. Bunların bazen nəticəsi de olur. Bəli, delta ştamı daha yoluxucu bir növüdür koronavirusun. Deyək ki, yəni, o cəhətdən də biraz təhlükəlidir. Diğer bir sual görəsən, daha mı ağır xəstəlik keçirir? O cəhətdən hələ ki bu ispat olunmayıb. Bunun haqqında bəzi ifadələr oldu, hətta mən də eşitmişəm ki, güya delta ştamı yoluxmuş insanlar xəstəliyi daha ağır keçirirlər. Amma sözün açığı, obyektiv olaraq hələ ki bunu ortaya sübut kimi qoya bilməmişik. Yəni, delta ştamı daha yoluxucu bir koronavirusun növüdür. Yəni, rəsmi qurumların, təbibin apardığı DNT sekvensiya təhlillər nəticəsində delta ştamının Azərbaycanda olduğu artıq təsdiqlənib. Azərbaycanda təqribən əhalinin 30%-i, yəni rəsmi əhalinin 30%-i peyvəndlənib. Bunlardan hər iki peyvənd olmuş insanların faizi təqribən 16-17%-ə yaxındır. Bu o qədər də yüksək bir rəqəm deyil. Azərbaycanda daha çox insan peyvəndlənməlidir. Amma bir şey nəzər almalı ki, koronavirus epidemiyasının ikinci dalğasında Azərbaycanda xeyli insan xəstələnmişdi. Yəni, hardasa əhalinin yarısı bir şekilde hələlik koronavirusdan korunur. Bu yaxın 1-2 ayda bitəcək. Ona göre de hətta o insanların da, daha əvvəllər yoluxmuş insanların da peyvənd olunması şərtdir. Azərbaycanda delta ştamının hələ də tüyan etməməsinin səbəblərindən birisi kimi de Azərbaycanda peyvəndlənmə nisbətinin digər ölkələrə görə daha yaxşı olduğu fikri hökum sürür. Məsələn, delta ştamı bu dəqiqə harada ciddi problem yaradır qonşulardan? Rusiyada, Gürcüstanda və İranda. Bunların hamısını birləşdirən ortaq nöqtə nədir? Peyvəndlənmə nisbətinin çox aşağı olmasıdır. Məsələn, Türkiyədə delta ştamı çox ciddi problemdir. Xeyr, yəni delta ştamı Türkiyədə var və bundan da çox qorxmurlar. Xəstəlik sayısı dəhşətli dərəcədə artmır. Bunun da səbəblərindən birisi odur ki, Türkiyədə peyvəndlənmiş insan sayısı kifayət qədərdir. Amma harada ki peyvəndlənmə nisbəti zəifdir, yəni məsələn qonşularımızdan Rusiyada, Gürcüstanda və İranda, orada delta ştamı əməlli başlı tüğyan edir. Bəs peyvəndlənmiş insanlar arasında yenidən koronavirusa yoluxma riskləri varmı və yaxud da belə bir hal tək aşkar olunubmu? Belə söyleyeyim, peyvəndlənmiş olmaq demək, iki doz peyvənddən sonra bir həftə keçməsi deməkdir. Ancaq bundan, bu şərt yerinə gəldiyi zaman biz insana peyvəndlənmiş deyə bilərik. Mən birinci peyvənd olandan sonra bəzi insanların xəstələndiyini görmüşəm. Yəni bu əslində peyvəndlənmiş sayılmır. Bir dəfə iki peyvənddə olunmuş bir tibb bazısının xəstələndiyini eşitmişəm. Ancaq o xəstəliyi deyəsən çox yüngül keçirdi. Hətta bəlkə də onun təhlillərində bir yanlışlıq ola bilərdi. Onun xaricində hər iki peyvənd olunmuş və immunolojik olaraq qorunan sayılan insanlarda, Azərbaycan üçün söyləyirəm, hələ də xəstələnmə halları haqqında əlimizdə bir məlumat yoxdur. Yəni, belə bir məlumat olsa, sözü ki, mənim qulağıma çatardı, çünki həkimlər belə şeylər danışmağa çox sevindilər. Amma Rusiyada Sputnik 1 peyvəndinin hər ikisində olunmuş insanlarda delta ştamının yoluxmasının yüzlərli hal olduğunu söyləyirlər və hətta bunların içərisində bəzi insanların itirildiyini söyləyirlər. Amma onu söyləyim ki, bu Sputnik V peyvəndi haqqındadır. Azərbaycanda hələ Sinovac, Pfizer və ya AstraZeneca olmuş insanların arasında koronavirusa ciddi yoluxma halları rast gəlinməyib. Bugün siz girirsiniz randevu.its.gov.az saytına və ora girərkən sistem sizin nazir, süpürgəçi falan olduğunuzu bilmir. Oradan istədiyiniz peyvəndi seçirsiniz və istədiyiniz poliklinikada bunu olursunuz. Hətta növünü də seçmək olur. Bəli, növünü də seçə bilərsiniz və bu şəffaf bir şəkildə rəsmi dövlət qurumunun saytında eləyirsiniz. Hətta məsələn, mən indi üçüncü doz peyvəndi olunacağım.
Mən də artıq o sistemdən istifadə etməli olacağım. Gürəcəm oradan, istədiyim peyvəndi, istədiyim poliklinikanı seçəcəm. Və gidib orada, mənə sadın da söyləyəcək, gidib orada peyvəndi olunacağım. Yəni Azərbaycanda peyvənd olunmaq istəyən şəxs istədiyi peyvəndə oluna bilər. Onu da söyleyeyim ki, orada ikinci bir yanlışlık daha var. Çin'in peyvəndi o kadar da ucuz değil. Çin'in peyvəndi hatta zənnimcə Avropa peyvəndlərinin birisindən daha bahalıdır. İndiyə qədər aparılmış bütün araşdırmalar koronavirusa qarşı formalaşmış immunitetin ikinci aydan itibaren gedərək azaldığını və altıncı ayda praktik olarak minimuma indiyini göstərib. Ona görə də üçüncü doz olmaq mütləqdir. Mən insanlara peyvənd olunmağı çağrış edirəm. Siz dünyada epidemiyanın cilovlarını, yəni epidemiyanın cilov olmaq üçün ən yaxşı alet olarak peyvənd olunmaq göstərilir. Yəni biz İngilizdən, Fransızdan, Almandan daha ağıllı ola bilmərik. Onlar bir şəkildə peyvənd olunurlar, peyvəndi təşviq edirlər. Bizim insanlarımızı peyvənd olunmağa çağırıram. Yəni insanlarımızın əksəriyyətinə peyvənd oluna bilər. Bir qrup insana peyvənd olunmayacaq. Nə üçün peyvənd olunmalıyıq? Bax, nisbətən rahat yaşamaq üçün. Bax, indi görürsünüz, müəyyən sahələr hələ də bağlıdır. O sahələrin də açılması lazımdır. Bugün əlimizdəki açıq olan sahələrin də bağlanmasına imkan verməməliyik. Azərbaycanda peyvəndlənmə nisbəti çox ciddi qapanmalara gedib-getməyəcəyimizi göstərir. Doğru, yaxşı olardı ki, əhalinin 60% peyvəndlənmiş olsun. O zaman Azərbaycanda artıq bu epidemiya olmayacaq. Xəstələnən insan sayısı 0, 1, 2, maksimum 5 səviyyəsində olacaq. Və biz koronavirus o zaman Azərbaycan üçün umuda bilərik. Əgər 60% olarsa? Bəli, əgər əhalinin 60% peyvənd olmuş olsa və bunlar da hər 6 ayda bir üçüncü doz peyvəndi olsalar, o zaman Azərbaycanda epidemiya bitir və bütün fəaliyyət sahələri açılır. Yəni, bundan yaxşı nə var ki? Yəni, peyvənd olunan insanlarda sizin nə qədər ciddi bir problem görmüşsünüz mü? Mən görməmişəm. Düzdür, baş ağrısı olub, insanın üzr istəyirəm, qonşusu qışqıranda da baş ağrısı olur. Yəni, peyvənd əgər biraz baş ağrısı verirsə, biraz da təzyiq qaldırması verirsə, məncə bunlar çox ciddi problemlər deyil. Mən özüm 2 doz olmuşam, heç bir şey hiss edəmədim fərqli. 3-cü dozda olmağa hazırlaşıram, insanlarımızı da buna çağırıram.